Son zamanlar sosial şəbəkələrdə HPV, yəni insan papiloma virusunun adını tez-tez eşidirik. Həkimlər bizi diqqətli olmağa çağırır. Bəs nədir HPV? HPV geniş yayılmış infeksiyalardan biridir. Bu virusun müxtəlif növləri var və onlardan bəziləri genital ziyillərə, digərləri isə qadınlarda uşaqlıq boynu xərçənginə, kişilərdə isə ağız-boğaz xərçəngi kimi ciddi xəstəliklərə səbəb ola bilir. Uzman ginekoloq Dr. Zivər Eldarova deyir ki, HPV-nin 100-dən çox növü var və onlardan 14-ünün xərçəngə səbəb olduğu müəyyən edilib. Daha çox da qadınlarda uşaqlıq boylu xərçənginə, eyni zamanda kişilərdə də, həm də qadınlarda qırtlaq nahiyəsinin xərçənginə səbəb ola bilirlər. Həmçinin də dəri ziyillərinə səbəb olan növləri də var. 6-11 nömrəli növlər daha çox ziyillərə, kandilomlara səbəb olur. 16, 18 və bəzi digər növlər isə daha çox cins orqanların xərçənginə gətirib çıxardır. Təbii ki, bir gündə, bir ildə bu proses olmur. Bəzən uzun illər lazımdır ki, bir hüceyrə normal sağlam hüceyrə vəziyyətindən HPV-nin təsirindən gəlib xərçəng hüceyrəsi səviyyəsinə çatsın. HPV-dən qorunmağın yolu isə gecikmədən peyvənd olunmaqdır. HPV peyvəndinin effektivliyi yüksəkdir və xərçəngin qarşısını alan əsas addımdır. 9-14 yaş arasında hələ cinsi həyat başlamadan 2 doz şəklində olunması demək olar ki, HPV-dən 100%-ə yaxın qoruyur. Amma zamanında peyvənd ola bilməyən şəxslərdə 45 yaşına qədər peyvənd olunsalar, hətta hər hansı bir HPV növləri onda pozitiv olsa belə, yenə də peyvənd onları 90% qədər digər növlərdən və eyni zamanda onlarda olan növün də yarada biləcəyi dəyişikliklərdən qoruyur. HPV peyvəndinin apteklərdə və özəl xəstəxanalarda qiyməti isə 200 manatdan yuxarıdır. Bu da HPV əleyhinə peyvənd olunmağı hər kəs üçün əlçatan etmir. Məsələ ilə bağlı Səhiyyə Nazirliyindən isə bildirildi ki, Ümumdünya Səhiyyə Təşkilatının dəstəyi ilə peyvəndin tətbiqinə cəmiyyətin hazırlıq səviyyəsinin öyrənilməsi, qiymətləndirilməsi məqsədi ilə sorğular keçiriləcək. Sorğuların nəticələrindən asılı olaraq maarifləndirmə aparılacaq və daha sonra qərar qəbul ediləcək. Ümumdünya Səhiyyə Təşkilatının Azərbaycan nümayəndəliyi isə gələcəkdə HPV vaksininin profilaktik peyvəndlər siyahısına salınması üçün işlər görüldüyünü bildirdi. Şəbnəm Qurbansoy, Vüsal Cəfərov, Xəzər xəbər.